qaz pastayanı var, işıq pastayanı var. Əşyalar haqqında da məlumat verin. Bax, zaten əşyalı satılır. Yəni əşyalarımız təzə deyil. Buna məncə normaldır. İndi biraz bəlkə əl gəzdirmək lazım olar. Əşya, xaladenik zat, hər şey yerində, qaz filan, plitə, hər şey yerindədir. Televizorlar var, kondisionerlər də var, bəli. Sevinç xanım, keçək əsas məsələyə qiymət. Qiymət, yəni başlanğıc qiymət 350 min. 350 min. Bəli. Qiymətə çox biz fikirləşdik, çox adam sorğu-sual elədik. Burada olan, yəni ki, ətrafda yaşayanlardan, biraz bakterlərlə danışdıq qiymət barədə. Qiymət bizim torpağımızın qiyməti sotu 25 mindir burada. 25 mindirsə, bizim həyətin qiyməti 320-325 min gəlir çıxır. Yəni belə deyək də, mən elə bilin ki, torpaq satıram. Yəni torpağın üstündə baxın bu boyda, yəni 3 metrəlik hasar, bir məsələn balaca yeri hasar çəkirsən bir aləm xəritdən çıxır. Təsəvvür edin bunun hasarına elə nə qədər pul gedib, evin özü əsaslı tikilmiş evdir. Belə deyək, indi xırda belə minusları təbii ki var. Ancaq ki mənə elə gəlir ki bizim qoyduğumuz qiymət elə də yüksək qiymət. Yəqin ki gəlib baxanda özləri yəni dəyər verərlər alıcılar. Sevinç xanım, dəyərli məlumatlarınızı izləyicilərimizlə paylaşdığınız üçün təşəkkür edirəm. İnşallah Allah xeyirli müştərisini yetirər. İnşallah. Sağ olun.